Müğənni Rəvan Qarayev heç yerdə eşitmədiyiniz. Hələlik bir daş altda, bir daş üstdə olan yeni mahnısını eksklüziv olaraq bizim üçün səsləndirdi. İfaçı soyuq olduğu üçün qollarını çırmalamayıb. Altdan geyinib, üstdən qıfıllanıb bir mahnı ilə gəlir ki, özü ilə ucu bucağı görünməyən istilik də gətirir. Və biz eksklüziv olaraq virtual həyat verilişi üçün hazırladıq sizlər üçün. İndi görək ki, yeni mahnımızdan, mən sözlərimi təmiz bilmirəm, amma çalışacağım yeni mahnımızdan bir parça sizlər üçün oxuyum. Emin gedək, başlamak. Sənin yolun, elə bir daş çəkir ki, sınır gəlbimə.